ekosistemin düzeni pozulub. Nizamlı təbiətdə kataklizmlərin sayı artır, hərarət dəyişir, əbədi buzlaqların sahəsi azalır. Su hövzələrinin səviyyəsi dəyişir, su təchizatı təhlükə altındadır. Çaylar quruyur, səhralaşmanın miqyası artır. Bioloji müxtəliflik dəyişir, dəniz isinir. Gəlin, təbiətə zərər vurmayaq. Təbii zənginliklərimizdən istifadədə israfçı olmayaq. Təbiətə, dünyaya, mavi planetimizə daha duyarlı olaq. Bütün bunlardan qorunmaq üçün əl-ələ verməliyik. Əl-ələ verməliyik. Əl-ələ verməliyik. Əl-ələ verməliyik. Kiçik, əhəmiyyətsiz saydığımız addımlar. Gələcək nəsillərə miras qoyduğumuz dünyanın taleyini tamamilə dəyişə bilər. Elm, texnologiya və innovasiyalardan bəhrələnməklə dünyanı labid məhv olmaqdan qorumaq iqtidarındayım. Tarixə planetimizi qoruyan nəsil kimi düşək. Bərpa olunan enerjidən istifadə edək. Təbiət ünsürləri olan günəş, su, külək enerjisi ənənəvi mənbələrə alternativ olsun. Piyada gəzin. Velosipedə, ictimai nəqliyyata üstünlük verin. Elektromobil alaq, mənzillərimizdə, iş yerlərimizdə enerjidən optimal istifadə edək. Texnoloji inkişafın məhsulu olan nüvə təhlükəsindən qorunmaq. Tarazlığını müdaxilə edib adekvat cavabını aldığımız təbiətin şıltaqlıqlarından nəticə çıxaraq. Mavi planetimizi qoruyaq. Mavi planetimizi qoruyaq. Mavi planetimizi qoruyaq. Mavi planetimizi qoruyaq. Bizim dədələrimiz, nənələrimiz dünya bizim evimizdə deyərdi. Gəlin, dünya adlı ümumi evimizi qoruyaq. Hamımız, sən, mən, o, birlikdə qoruyaq. Çünki bizim başqa ümumi evimiz yoxdur.